Hörmətli izləyicilər, sizlərdən xahişim, xəbərə keçməzdən öncə kanala abunə olmağı, videonu bəyənməyi və paylaşmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm. İndi isə keçək xəbərimizə. İcazəsi olan şəxsin maşının baqajında gizləndi, hər kəsi həbs olundu. Koronavirus pandemiyası ilə mübarizədə tətbiq edilən karantin qaydalarına zidd olaraq Bakı şəhərinə avtomobilin Yüc yerində gəlmək istəyən şəxs və naqit faizatasının sürücüsü polis əməkdaşları tərəfindən müəyyən olunublar. Dinin mətbuat xidmətindən BakıWS-ə verilən məlumata görə, Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı qaydalara əməl etməyən paytaxt sakini Anar Xəlilov bu gün Masazır qəsəbəsində yerləşən polis postunda saxlanılıb. Sürücü yoxlanılan zaman onun sağ karantin dövründə Hərəkət icazəsinin olduğu müəyyən edilib, amma sürücünün nəqliyyat vasitəsi yoxlanılarkən avtomobilin iç yerində bir nəfərin gizləndiyi məlum olub. Araştırma zamanı həmin şəxsin Füzuli rayon sakini Tofiq Səfarov olduğu və onun sərt karantin rejimində hərəkət icazəsinin olmadığı müəyyən edilib. Sürücü və səyahətin saxlanılaraq Aşgəbin rayon polis idarəsinə gətiriliblər. Hər iki şəxs barəsində İzbət xətalar məcəlasinin Məvza kimi mədəniyyətə nəzər də tuturan qaydada protokol tərtib edilib. Onlar məhkəmənin qərarı ilə 23 suca inzibati qaydada həbs ediliblər. Növbəti xəbər. Azərbaycan da ağır qəza yaralılar var. Oğuz rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Bakı TBS reportda istinadən xəbər verir ki, hadisə bu gün axşam saatlarında Evləx kəndindən Oğuz avtomobil yolunun rayon ərazisindən keçən hissəsində baş verib. Həraşətdə olan Vaz 21 015 və Vaz 21 011 markalı avtomobillərin toqquşması nəticəsində Vaz 21 011-in sürücüsü və Vaz 21 015-də olan 2 nəfər sərnişin xəsarət alıb. Yaralılar Oğuz rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Onlardan birinin vəziyyəti ağırdır. Faktla barış, bağlı araşdırma aparılır. Növbət xəbər. Ceyranbatan su anbarının yaxınlığında yanğın söndürülüb. Ceyranbatan su anbarının yaxınlığında Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verdiyi məlumata görə, Aşğan rayonu ərazisində Ceyranbatan su anbarının yaxınlığında quru ot və kolchoz sahəsində baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən saat 17:13-da söndürülüb. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Abşeron rayonunda Təranbatan subarının yaxınlığında quru ot və kolkox yanması barədə məlumat daxil olub. Bakı WS Fövqəladə Hallar Nazirliyi əsasından xəbər verir ki, dövlət yanğınsöndürmə xidmətinin və xüsusi riskli xilas etmə xidmətinin müvafiq qüvvə və texnikası hadisə yerinə cəlb olunub. Hazırda yanğın söndürmə işləri aparılır. Növbət xəbər. Satlaşdırılmış karantin rejimi tətbiq edilən Kürdəmirdən yeni xəbər. Kürdəmir rayonunda sars karantinin rejimini pozan şəxslərlə bağlı qanunvericilə uyğun tədbirlər görülür. Bakı WS reporta istinadən xəbər verir ki, 20 nəfərdən çox rayon sakinləri karantin rejimini çoxlu şəkildə pozduğuna görə inzibati xətalar məcəlasinin 211-ci maddəsinə əsasən cərimə olunub. Rayon ərazisində 21 sürücü barəsində inzibati xəta haqqında protokol tərtib edilib. Bundan başqa rayonun Şilyan kənd sakini Məmmədov Əsəd cazibəsiz olaraq mağaza işlətdiyinə görə saxlanılaraq rayon polis şöbəsinə gətirilib. Rayonun küçə və prospektlərində eləcə də bütün kəndlərində ümumi rişdə 105 müvəqqəti karantin postları yaradılıb və polis küçrəndirilmiş, iş rejimində xidmətlərini davam etdirirlər. Karantin rejiminin başlayandan bəri Şirədurmir rayonu mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə müraciətlərin sayında artım müşahidə olunur. Gün ərzində şöbəyə 30-dan çox müraciət daxil olub. Müraciət edənlərin əksəriyyəti qızdırma, şəkərli diabet və ürək çatışmazlığından əziyyət çəkən xəstələrdir. Bununla bağlı xəstəxana da altı brigada yaradılıb və bir neçə kənd tibbi məntəqələrində gücləndirilmiş üzrəvində çalışıblar. Nəbət xəbər. Şəhriyar Məmmədiyarov onlayn turnirin qalibi oldu. Azərbaycan şahmatçısı Şəhriyar Məmmədiyarov Birləşmiş Ərəb Əmirliklərinin Şəhras Chess klubunun təşkilatçılığı ilə keçirilən şahmatın rapid növü üzrə onlayn beynəlxalq turnirin qalibi oldu. Baku WS ox Azərbaycandan xəbər verir ki, dünən keçirilən qarşılaşmalarda Polşalı Rodoslav Voytaşek, Özbəkistanlı Rüstəm Qasımcanov İstanbullu Pentala Hare Krishna ilə keçicədə şahmatçımız son 2 turda Misirli Bassem Amin və B təmsilçisi Saleh Sarem üzərində qələbə qazanıb. Matçada şahmatçımız qalıb olub. Növbət xəbər. Lotuqulinin nəvəsi oldu. Lotuquli adlı tanınan Azərbaycanlı kriminal avtoritet Nadir Nərman oğlu Səlifov aba olub. Bakı WS Unikal orqa istinadən xəbər verir ki, Lotuqlinin oğlu Nəriman Salıfovun qız övladı dünyaya gəlib. Qeydədəki Lotuqli oğluna atasının adını qoyub. Növbəti xəbər. Qadağalara məhəl qoymayıb torpaq yolla Bakıdan çıxanlarla bağla polisdən açıqlama Daxili İşlər Nazirliyi, avtomobillərin torpaq yolla Bakının tək etməsinə dair yayılan görüntülərə münasibət bildirib. Nazirliyin matbaat xidmətinin rəisi polis paloquniki Ehsan Zahitov baxıtdı və bildirib ki, həmin görüntülər Ötəncün Bakıquba yolunda qeydə alınıb. Əz Zahitov deyib ki, paytaxtın çıxışındakı polis postunda yoluxma ilə əlaqədar yaranmış sıxlığı görən bəzi sürücülər alternativ torpaq yolla şəhərdən çıxmaq istəyiblər. Aminogrest pasetlərinin növbətçi posta, polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən saxlanılıb. Başını təkrətməyə icazəsi olmayan sözlərə, şəxslərə qarşı inzibati qaydada protokol tərtib olunub və onlar başa qaytarılıb. Başdan çıxışına icazəsi olanlar isə xəbərdarlıq edilib. Qeydədəki ötən gün Bakıdan rayonlara gedənlərin sayı çox olduğu üçün yollarda tıxac yaranmışdı. Açı Suğunqayt və Abşeron sakinləri çar karantin rejiminin tətbiq olunmadığı bölgələrə axın edib, nəticədə yollarda böyük sıxlıq yaranıb. İş o yerə çatıb ki, tıxacda qalan sürücülər torpaq yollarla başından çıxmağa çalışıb. Bu görüntülər sosial şəbəkələrdə qısa zamanda yayılıb. Həmin görüntüləri təqdim edirik. Növbəti xəbər. 15 iyun, Bölüzülüşdən Birləşməyə aparan yol 15 iyun Milli Qurtuluş Günü Azərbaycan tarixina qızıl hərflərlə yazılıb. Milli Qurtuluş Günü bizim üçün sadəcə təqvimdə baram günü deyil. Bu böyük ictimai, siyasi və tarix əhəmiyyətli bir gündür. Bu tarixi yaradansa Azərbaycanın müstəqilliyinin qorunub saxlanmasında, möhkəmlənməsində, inkişafında müstəsna rol oynayan, xalqına arxalanan və xalqına dəyqulan çox şامل dövlət xadimi Heydər Əliyevdir. Ümumilli liderim sözləri hər birimizin yaddaşına əbədi həkk olunub. Mənim həyatımda, fəaliyyətimdə yalnız və yalnız Azərbaycanın müstəqilliyinin qorunub-saxlanmasına, ölkəmizin bağıır vəziyyətdə qalmasına həsr olunacaqdır. Azərbaycan xalqı ağl olaraq Ümumilli lider Heydər Əliyevin siyasi fəaliyyətini, dahiyana qərarlarını, dövlət müstəqilliyimizin təməl daşı kimi qiymətləndirir və öz böyük xilasçını unutmur. Xalqımız 15 iyun Milli Qurtuluş gününə hər il yüksək əhval-ruhiyyə ilə qeyd edir. Azərbaycanın çoxəsırlı şövətçilik tarixində Heydər Əliyev dövrü Azərbaycan xalqının milli qurtuluş gününü dünya azərbaycanlıları üçün xoşbaxt gələcəyinin təmininin qoyulduğu günlərdəndir. Sert karantin günlərində hansı hallarda evdən çıxmağa icazə verilir? 14 iyun saat 00:00-dan 16 iyun 0600-dək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərində, Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Salyan rayonlarında əhalinin yaşayış yerlərinə və ya olduqları yerlər təcəssüməsi qadağan edilib. Bu həftədəki karantin rejimindən fərqli olaraq bu dəfə bəzi dəyişikliklər olub. Belə ki, bəzi hallarda evdən çıxmağa icazə verilir. Sert karantin rejimi dövründə ev heyvanlarından yalnız itlərin gəzdirilməsinə şərait yaradılır. Bakı Şəhər Nazirliyinin Mətbuat Xidmətinin rəisi polis palkovniki Ehsan Zahidov trendə atıqlamasında bildirib ki, itlərin parklarda və küçələrdə gəzdirilməsinə icazə verilmir. Əgər heyvanı küçəyə çıxarmaq ehtiyac yarananda, vətəndaş onu yalnız yaşadığı binanın həyətinə çıxara bilər. Bu da qısa müddət ərzində olmalıdır və bu zaman sui-istifadə hallarına yol verilməməlidir. Digər evdən çıxmağa icazə isə məhşəd turlantılarının atılması ilə bağlıdır. Belə ki, insanlar yalnız yaşadığı blokun yaxınlığındakı qablara zibil atmaq üçün evdən çıxa bilərlər. Baş Dövlət Yol Polisiya İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Polis Palkoniki Camran Əliyev trenda açıqlamasında bildirib ki, əgər məhşəd turlantıları qaba uzaqdırsa, oraya getməyə icazə verilmir. Həmin şəxs 200-300 metrlik məsafədə zibil atmaq üçün yaşayış yerini tərk edə bilməz. Bu sıldan sui-istifadə edənlər məsuliyyətə cəlb ediləcəklər. Yəni zibil atmaq qadı ilə yaşayış yerindən uzaqdakı əraziyə getmək qadağandır. Bu gün çox müddət deyil, həm zibilləri evdə qapalı qabda saxlamaq olar. Qeyd edək, dünəndən etibarən başda mənaların qarşısında zibil atmaq üçün əlavə konteynerlər də quraşdırılıb. Sərt karantin günlərində vətəndaşlar hər hansı bir çətinliklə üzləşsələr, Asan xidmətlərin 108 çağırış xidmətinə zəng edə bilərlər. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət agentliyinin sədri Ülvi Mehdiyev trenddə açıqlamasında bildirib ki, əgər sizlər kommunal xidmətlər, təcili yardım və digər məsələlərlə bağlı vətəndaşlar hər hansı bir çatınışdığı ilə üzləşsələr, 108 çağırış mərkəzinə zəng edə bilərlər. Bizim əziz yoldaşlarımız, vətəndaşların müvafiq qurumlarla, xüsusi xidmət sahələri ilə alaqandır azad. Onlara aparativ məlumatlar təqdim ediləcək. Həmçinin əgər həmin gün yolda qaza baş verərsə və ya kimisə hər hansı səbəbdən yolda qalarsa, bununla bağlı da 108 çağırış mərkəzinə zəng etmək olar.